Salam aleykum hörmətli izləyicilər. Bu da bizim Mərdəkan layihəmiz tamamlanır. Rasif, əlin qolun var olsun Rasif. Qəşəng iş görmüsən maşallah. Maksim qaçdı çünki onluqdur. Qəşəng iş onluqdur. Amma rəng qəşəng çıxıb. Həqiq xoşbəyəm. Hə? Parsovka, rəng, hər şey öz qaydasında. Bu gün Allah qoysa yekunlayırıq buranı. Ravel, desan sökək yola sal getsin. Hə qaqa. Desan sal. A, bura nə, buranı nə ilə işləyəcəksiniz? Buranı nə ilə işləyəcəksiniz? Taxtalar, ha? Onda mən deyim gəlsinlər götürsünlər lesan. Yaxşı. Qəşəng. Bir də şey, deyəm bir dənə söz deyəcəm. Qoy bir dənə buranı qəşəng çəkim. Bir dənə buranı qəşəng çəkim. Səliqəli, ideal vəziyyətdə. So. Xeyirli olsun.